Mənim oğlum. Əczacıdır. Əczacıdır. Bəli. O birisi oğlum da ali təhsilli əczacıdır. Bəli. İki dənə böyük aptekim vardı, işlədirdik. Siz bilirdiniz oğlunuz bu xanımı. Deyəcəm bircə dəqiqə. Bu əvvəl özümü təqdim edeyim. Hə, buyurun, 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 buyurun. Yəni mənim elə mənim belə kirli pullara nə özümün, nə oğlumun ehtiyacımız yoxdur. Şəraitimizdə yoxlaya bilərsiniz. Onu hər şeyimizdə yoxlaya bilərsiniz. Bu oğlum 2008-ci ildən 10 il gözəl işlədi. Bala bu göydəki Allah'ım, özüm hacıyam. 10 il belə vicdan adam mən dünyada görməmişəm. 10 ildən sonra oldu, qoşuldu altına maşının. Alt böyük aptekler. Ben de nəzarətdən bırakmışam. Pula. İnanmışam da, inanmışam. Hı-hı. Bırakmışam. Her şey var da, altında her şey var. Çıxdı bu yoldan. Yolun azdı. Yoldan çıxandan pis, sonra. Pis vermişin avdakçı oldu. Bəli. Siz deyən. Bu sələtlər. 2008'dən bura onu mən müalicə elətdirəm. 2008'dən bura onu müalicə elətdirəm. Aha. Müalicə elətdirəm. İndi bu mənə desin görüm, elə belə sadə mən sualla deyirəm, hiç lazım da deyirəm, mən bunun cavab verdiyi də vermədim, mən sizi inandırmaq istəyirəm. 15-ci ildən bunlar tanış olub deməklə. 16-cı il, 17-ci il. 2015-ci ildə sizin oğlunuz artıq xəstələnmişdi. 2012-dən. 2008-dən üzü bu üzə. 8-dən xəstələnmişdi. Bəli, 8-dən üzü bu üzə. Yəqin ki, siz qovdunuz. Bu çox gözəl bilir, bu onu çox gözəl bilir. Bunu bilir ki, bu nəyin yolu yolcusudur. İndi deyəcəm hamısını bir gün. Gizlətməyəcəm, nə deyiləməyəcəm. Bəli. Bu yolun yolcusu da yığışdıra bilmirəm, eləyə bilmirəm. Lvova yollamışam müalicəyə. Bakıda budur xəstəxanada olublar. Hava yerə yorursun. İndi mənə yormadım, elə özümü elə indi oturmuşam. Yerini. İndi də çökmüşəm, gəlib oturmuşam. İndi bax mənə desin, deyir 2015-də tanış olmuşam, 16, 17, 18, 19. 4 il, 5 il, 3 il bir yerdə olmuşam. Bəli. Mən aparıb qoymuşam bunu Məştağıya, sənət var burada. 5 gün yatıb, 6-cı gün gedib çıxardım. Yalan deyir Elgiz müəllim. Biz deyir, biz deyir yalan. Elgiz müəllim yalan deyir. Mənim əgər orada xəttim var, qolum varsa, xahiş edirəm yoxlayın. Yoxlayın. Siz onu gedib xəstəxanaya çıxartmamısınız. İndi mən deyəcəm. Danışacaqsa bu mənim. Hə, aydın qoy mənim sözümə qulaq asa. Vay, vay, deyib çıxardım deyir. Yaxşı, yaxşı, gəl. Mən kimə ki mənə görə çıxartdım? Siz sənədləri verin, mən baxım. Bilmirəm, nə bilim. Yox, mən kiməm ki, mənə görə çıxarsınlar varsın onun oğlunu. Belə alicənab o, kişinin oğlunu. Heç vaxt ki, heç oğlunu özü aparıb tutdurur, deyə türməyə bastırırdı. O nəyə bəldi? Zülməyədir o. Elə oğlu nəyə bəldi, başı üstə saxlamalı. Çox əcəb eləyir. Düz eləyir. Onların yeri elə oradır. Ay, Elgiz müəllim, mən kiməm ki, gedəm ona görə onun oğlunu çatdırır. Kimsə bizdə saxlamışsın.